Kanalımıza müraciət edən Cabbar Abdurrahimov bildirir ki, o anadan gəlmə ürək qüsurludur və 6 aydır ki, vəziyyəti ağırdır. Deyir ki, Hindistan və ya Belarusiyada ürək və ağciyər əməliyyatı oluna və sağlamlığına qovuşa bilər, lakin buna maddi imkanı çatmır. Vətəndaş vəziyyəti ilə bağlı Azərbaycan xalqından kömək istəyir. Təfərrüatlar video müraciətdə. Mən anadan gəlmə ürək qüsurundan əziyyət çəkirəm. 6 aydır ki, vəziyyətim çox pisdir. Ağırda nə gecə yatıram, nə gündüz. Vəziyyətim çox pisdir. Mən Azərbaycanda bütün xəstəxanada olmuşam. Orada mən həkimlər əməliyyat deyiblər. Xarici ölkələr, Hindistanla Belarusiyada ürək köçməsi ilə ağciyər köçməsi. Onun da qiyməti 200 mindir. Mən burdan üzümü tutiram Azərbaycan xalqına. Analardan, bacılardan, qardaşlardan, imkanlı şəxslərdən, Azərbaycan xalqından xahiş edirəm ki, mən əməliyyatıma köməkli eləsinlər. Azərbaycan xalqından xahiş edirəm, əməliyyatıma köməkli eləsinlər.